Vətəndaşlara əlavə pensiya təminatı imkanları verən mexanizmlərin formalaşması nəzərdə tutulur. Dövlət Sosial Müdafiə Fondunun sədri Elman Mehdiyev belə deyib. Bildirdi ki, Azərbaycanın sığorta pensiya sistemi qlobal çağırışlar fonunda sürətlə dəyişən kənar amillərə çevik adaptasiya imkanına malik olmalıdır. Bununla bağlı iki əsas strateji vəzifənin həlli hədəflənir. Birincisi, sistemin uzunmüddətli maliyyə dayanıqlığının, digəri isə pensiyaçıların adekvat gəlir əldə edə bilməsinin təmin olunmasıdır. Birinci müstəvi dövlətin sığorta pensiya sisteminin, yəni Dövlət Sosial Müdafiə Fondunun bu fəaliyyətlə məşğul olması üçün qanunvericiliyin hazırlanması məsələsidir. Biz qanunun ilkin layihəsini artıq yekunlaşdırmışıq. İkinci müstəvi isə maliyyə bazarının digər subyektləri, yəni özəl pensiya fondları tərəfindən bu fəaliyyətin reallaşdırılmasıdır. Bütün hallarda Respublikamız üçün yığım komponentinin tətbiqi könüllü sosial sığortalanma vasitəsilə reallaşdırılacaq. Elman Mehdiyev bildirib ki, prosesin reallaşdırılması müvafiq qanunvericiliyin təsdiqindən sonra mümkün olacaq. Elmar Məlikov, Fərid Hacıyev, CBC.